Bugün Bakı Apellyasiya Məhkəməsində mühacir məhbuslardan biri Cəfər Mirzəyevin apellyasiya şikayəti üzrə ilkin baxış iclası keçirilmişdir. Nemət bəy, məhkəmədə nələr baş verdi? Məhkəmə bugün Apellyasiya Məhkəməsində hüquqların müdafiə etdiyimizi Cəfərlə bağlı ilkin baxış edib. Bildiyimiz kimi Mirzə Cəfər Almanya'da deportasyonu, Almanya'da deportasyonu olduğundan sonra burada narkotik iddian həbs olunmuş. Özü bildirir ki, onun cibinə narkotika və bəs polis idarəsində atılmışdı. O narkotika heç bir aidiyyəti yoxdur. Lakin buna baxmayaraq, Bakı Ağır Cinayətlər Məhkəməsi onun barəsində 6 il hökm çıxarıb. Bugün ilkin baxış idi və aynı olanca məhkəmə baxışı təyin edildi. İşdə kifayət və ziddiyyətdə kifayət qədər ziddiyyətlidir. Ən başçası götürmə ilə bağlı ki, video çəkiş var, həmin video çəkiş tam deyil, yəni bir hissəsi pozulur. Artıq bu da heç bir halda möhtəvər sübut sayıla bilməz və artıq onun olmaması ilə cinayət işlə xitam verilməlidir, cinayət təqdimat xitam verilməlidir. Hansı vəsadətləri verdiniz bugünkü məhkəmə? Vəsadət olmadı, prinsipiyyətə birinci instansiya məhkəməsində vəsadətlər təmin edib, araşdırılmışdır, lakin faciədir ki, düzgün qiymət verilmədi, yəni müəyyən sübutlar yığıldı, ilk növbədə o video ilə bağlı və digər sübutlar, lakin məhkəmə, birinci instansiya məhkəməsi ona düzgün qiymətləndirilməmişdir. Bildiyimiz kimi, Cəfər sizin qardaşınızdır, amma o heç bir siyasi partiyanın üzvü deyil və yüzlərlə demək olar ki, adam deportasiya olunur. Və bu deportasiya olanlar içərisində yalnız 7-8 nəfərə cinayət işi açılıb, yəni əksəri də narkotik ittihamı ilə. Sizcə bu nəyə görədir? Yəni Cəfər orada hansı işlərlə məşğul olub ki, bu hədəfə? Cəfər Mirzəyev siyasi işlərinə görə, orada mitinglər iştirak etdiyinə görə, siyasi baxışlarına görə həbs olunur. Yəni, bunun bir dənə adı var, siyasi partiyanın. Bu, hər hansı bir siyasi partiyanın üzvüdür mü? Heç bir partiyanın burada üzvü olmayıb. Orada bütün şeylərdə, tədbirlərdə iştirak edib. Bir Azərbaycan vətəndaşı, yəni haqqın yanında olub, sözünü deyib, Facebookda paylaşımlar edib. Daha hökumətin xoşuna gəlməyib, qardaşını həbs etdilər, saxta ittihamını. Hal-hazırda da həbs etdilər.